Salam, bugünkü mövzumuz olacaq antiterror əməliyyatı. Deməli, biz Qarabağ müharibəsi, yəni ki, 2-ci müharibədə qalib gəldik və müharibənin sonunda, yəni 10 noyabr tarixində bəyanat imzaladıq. Həmin bəyanatda da deyilirdi ki, Ermənistan silahlı birləşmələri Qarabağdan çıxmalıdır. Amma ki, bu şərtə erməni birləşmələri əlbəttə ki, əməl etmirdi. Hətta biz o vaxtı Azərbaycan Müdafiə Nazirliyi bir neçə dəfə də Ermənistanın Qarabağdakı terrorçulara silah-sursat verdiyini peş vasitəsilə görmüşdü. Bildirsə də buna heç kim fikir verməmişdi. Və bu da hadisələr nəyə gətirib çıxartdı? Qisas əməliyyatına. Ümumiyyətlə, Qarabağda da bilirik ki, Rus sülh məramları yerləşdi də o bircə bəyanata görə. Deməli, və həmən sülh məramlarının olduğu hissələrdə elə ermənilər istədikləri kimi hərəkət edirdilər və terror təxribat əməliyyatları başladırdılar. Hansı ki, bunlardan da biri 2022-ci ilin 3 avqustunda başlamış oldu və biz də buna cavab olaraq qisas əməliyyatına başladıq. Deməli, qisas əməliyyatı 2022-ci ilin 3-4 avqust tarixlərini əhatə edəcək. Həmən əməliyyatlar nəticəsində Azərbaycan tərəfi bir şəhid vermiş olacaq. Qisas əməliyyatlarında burada da xəritədə də qeyd olunub. Deməli, bizim burada qeyd elədiyimiz Qırqızdır, bir də ki, Sarıbaba yüksəklikləridir ki, həmən o Qırqız yüksəkliyi əslində Kəlbəcər və Laçın rayonlarının ərazilərini əhatə edən dağ silsiləsində yerləşən bir yüksəklik idi və ermənilər çalışırdılar ki, bu yüksəkliyi ələ keçirsinlər və orada yeni döyüş mövqelərini qursunlar. Amma Azərbaycan tərəfi buna cavab olaraq avqust ayının 3-də və 4-ündə, deməli 3 və 4-ündə artıq Qırqız və Sarıbaba yüksəkliklərini biz nəzarətə götürmüş olduq. Sarıbabanın özü isə deməli Laçın ərazisində yerləşirdi. Və bu yüksəkliklər nəzarətə götürülür. Bir də orada yuxarı orataq var. Bu Ağdərənin yaşayış məntəqəsidir. Deməli, bu yuxarı oratağı da ki, biz orada, belə deyək də, orada yerləşirdi. Həmən yuxarı orataq yaşayış məntəqəsində onların əlbəttə ki, silahları biz də hava hücumları ilə onlara zərbə endirmiş olduq və çoxlu sayda deməli, döyüş silah-sursatlarını məhv eləmiş olduq. Qisas əməliyyatı, deməli, bununla bitmir. Əlbəttə, yenə də burada antiterrorçular qalırdılar deyə terror hadisələri təzədən törədiləcək. Və bu da başlayacaq sentyabr döyüşləri deyək bu döyüşlərə də. Sentyabrın 12-si, 13-cü tarixlərində elə 2022-ci ildə baş verəcək bir aydan sonraki bir dövrdə. Bu döyüşlər zamanı isə çalışırdılar. Deməli, burada Daşkəsən, daha sonra deməli, Daşkəsən, Kəlbəcər, Laçın və Zəngilan. Bu istiqamətdə, bir ox istiqamətində gedir. Bax, həmən ərazilər ki var idi, həmən ərazilərdə ermənilər yenidən terror hərəkatına başladılar. Və biz də buna cavab olaraq bir sıra yüksəklikləri nəzarətə götürmüş olduq. Amma bununla bitəcəkmi? Əlbəttə bitməyəcək. Başlayacaq lokal xarakterli antiterror əməliyyatı. Deməli, bu isə 2023-cü ilin 19-20 sentyabrını əhatə eləyəcək. Deməli, burada yenə ermənilər tərəfindən Əhmədbəyli, Füzuli, Şuşa avtomobil yolunda minalar qoyulacaq. Həmən o minalar nəticəsində də Avtomobil Yolları Dövlət Agentliyinin nəqliyyat vasitəsi sıradan çıxacaq. Elə həmən gündə 19 sentyabr tarixində də o Daxili İşlər Nazirliyinin daxili qoşunlarını əskərləri daşıyan maşın da minaya düşəcək. Və bununla da 2 mülki şəxs, 4-ü hərbçi olmaqla 6 nəfər şəhid vermiş olacaq. Və bundan sonra da biz buna qarşı da yenidən əməliyyata başlayacağıq. Amma bizim ermənidən fərqimiz oydu ki, biz onlar kimi yaşayış yerlərini ateşə tutmurduq. Biz mülki əhaliyə SMS xidməti vasitəsilə, səs güzəndicilər vasitəsilə əvvəlcə də xəbərdarlıq elədik ki, yəni hərbi obyektlərdən uzaqda dursunlar. Və lokal xarakterli antiterror əməliyyatlarında biz yalnız hərbi obyektləri nişan aldıq. Və mülki obyektlərin heç birini nişan almamışdıq. Bu da bizim elə ən böyük fərqimizdir əslində.
Və bu əməliyyatlar nəticəsində Xocavənddə Rus sülh məramlarının nəzarətində olan radiolokasiya sistemi var idi, RELES. Həmin radiolokasiya sistemini biz məhv elədik. Yəni bunun məhv olmasının əhəmiyyəti nədən ibarət oldu? Yəni onun məhv olması ilə onlar bizim hərbi obyektlərimizin yerlərini bilirdilər. Yəni onu bir növ radar. Həmin o sistemi məhv eləmiş olduq və onun 500-dən çox canlı qüvvəsi də düşmənin məhv edilmiş oldu. Və sentyabrın 20-sində onlar ağ bayraq qaldırdılar. Ağ bayraq qaldıranda biz şərtlər irəli sürdük. Biz dedik ki, siz buradakı bu terror deməli təşkilatı, birləşmələri, siz burada tərk-silah olmalısınız, Azərbaycan ərazisindən çıxmalısınız və bütün silah sursatlarınızı da Azərbaycana verməlisiniz. Antiterror əməliyyatı nəticəsində 192 nəfər hərbi qulluqçumuz şəhid oldu və bir çox sayda yaralılarımız da olacaq. Bu əməliyyatın nəticəsi isə nə olacaq? Əməliyyatın nəticəsində Sovet ölkələri, yəni keçmiş Sovet ölkələri içərisində Azərbaycan öz ərazi bütövlüyünü təminat altına almış olacaq. Suveren hüquqlarını bərpa etmiş olacaq. Daha sonra buradan hərbi birləşmələr çıxarılacaq. Xocavənd, Xocalı, Xankəndi, Ağdərə, Əsgəran bu ərazilərdə terrorçu qruplaşmalar çıxarılacaq. Azərbaycan bayrağı burada dalğalanacaq. Daha sonra onların Ermənistan dövləti yaratmaq planı iflasa uğrayacaq. Qondarma Qarabağ problemi birdəfəlik həll edilmiş olacaq və biz Yevlaxda və Xocalıda görüşlər keçirəcəyik. 2023-cü ildə Yevlaxda 2 dəfə görüş olacaq. 2023-ün 21-29 sentyabrı bu dərslikdə yoxdur, sadəcə deyirəm. Xocalıda isə 25 sentyabrda. Niyə məhz Yevlax? Çünki onlar deyirdilər, axı biz Yevlağa qədər gedib çıxacağıq, tanklarımız ora qədər gələcək. Biz də dedik ki, gəlin. Bizim nəzarətimizdə gəlin görək, nətər görüşürük. Nəsə bu görüşlər keçiləndə biz yeni şərtlər irəli sürdük. Şərtlərimizdə ən önəmli cəhət nə idi? Dedik ki, kimlər ki 92-dən sonra bura köçübsə, kimlər ki hərbi cinayətlərdə iştirak etməyibsə, həmən mülki ermənilərin hüquqlarını, azadlıqlarını qoruyuruq. Amma kimlər ki hərbi cinayətlərdə varsa, elə bunu edəcəyik də. Kimlər ki 92-ci ilə qədər, belə deyək də, 92-ci ildən sonra burada yaşayıblarsa, yəni köçüblərsə bura, artıq demək, onlar isə biz təminat vermirik bu barədə. Daha sonra bizim digər bir şərtimiz də əlbəttə ki, olacaq kim ki, hansı mülki erməni əhalisi bizi qəbul edirsə vətəndaşlığımızı, ona dedik bir zəhmət, gedin Dövlət Miqrasiya Xidməti Xankəndi şöbəsinə, ora öz ərizələrinizi verin. Həmçinin də bunların Qondarma Dağlıq Qarabağ Respublikası var idi, 91-də yaranan. Həmən onun da buraxıldığı elan olunacaq. Sentyabrın 28-i 2023-cü il. Amma tamamilə onun fəaliyyəti dayanacaq 1 yanvar 2024-cü il. Yəni onun orada təşkilatları, qurumları var da, onlar da təmiz buraxılmış olacaq. Və bununla da qanunsuz rejimin fəaliyyəti dayanmış olacaq Ermənistanın Qarabağdakı. Sonra da biz əslində təminat verdik. Biz dedik ki, onlara toxunmuruq, mülki əhali dəyib dolaşmırıq. Amma erməni kilsəsi, sonra bu millətçiləri, bunlar ermənilərə deyəcək ki, siz köçməlisiniz. Bu köçü də eləməkdə məqsəd o idi ki, yəni ki, güya Azərbaycanlılar erməniləri etnik təmizləməkdir. Amma halbuki belə deyildi. Laçın sərhəd keçid məntəqəsinə gələndə ermənilərə bizim xoş münasibətimiz var idi. Yəni onlara tibbi yardım olunurdu, onlara su qida ehtiyatı verilirdi. Deməli, amma ki, onlar bunu belə yozmağa çalışırdılar dünya ictimaiyyətinə. Amma biz neynədik? Biz isə BMT nümayəndələrini dəvət elədik. Dedik ki, gəlin. Oktyabr ayının 1-də 2023-cü ildə bunlar gəldilər və baxdılar ki, həqiqətən erməninin dini abidəsinə, yaşayış yerinə bir güllə belə dəyməyib. Yəni ona görə də bunlar da bildilər ki, deməli biz, çünki biz həqiqətən də lokal antiterror əməliyyatı zaman hədəfi dəqiq nişan alan silahlardan istifadə eləmişdik. Bizim mülki obyektlər işimiz yox idi, hərbi obyektlərdə idi işimiz. Bunlar da gəlib onu təsdiq elədilər və biz 4 oktyabr tarixində Xankəndiyə giriş elədik. Yəni Azərbaycan Silahlı Qüvvələri daxil oldu. Bunlar daxil olandan sonra nə baş verəcək? O bizim deməli o vaxtı
90-cı illərindəki cinayətkarlardan olan Bako Saakyan, hansı ki onu əslində ömürlük həbs cəzası verilməli idi. Sadəcə yaşını nəzərə alıb 20 illik həbs cəzası verdilər. Sonra bu Gəncədir, Bərdədir, Tərtərdir, bura raket atan, sonra bir sıra belə deyək, əhalimizin ölməsinə səbəbkar olan Arayik Arutunyan. Onun da deməli həbs eləyəcək, Bakıya göndərəcəklər və onlar da həbs olunacaqlar. Ona da deməli ömürlük həbs cəzası veriləcək. Deməli bundan sonra nə oldu? Bundan sonra artıq biz daxil olduq. Deməli İlham Əliyev daxil olacaq Xankəndi, Xocalı, Xocavənd, Ağdərə, Əsgəranda. Üç rəngli bayrağımız 15 oktyabr tarixində dalğalanacaq. Bizim 8 noyabr tarixində 2023-cü ildə Zəfər paradımız keçiriləcək. Həmçinin də futbol maçı orada keçiriləcək. Xankəndi stadionu bərpa olunur. Orada 2023-cü ilin 21 dekabr tarixində Qarabağ və Mərkəzi Ordu İdman Klubu arasında 8-1 final maçı keçiriləcək. Sonra son bismar deyirik biz buna. 2024-cü ilin 7 fevral tarixində isə növbədənkənar prezident seçkiləri keçirilir və bu seçkilər zamanı isə həm İlham Əliyev də, onun ailəsi də Xankəndində seçkilərdə iştirak eləyir və əlbəttə ki bu seçkilərdə də İlham Əliyev yenidən prezident seçilir. 2024-cü ilin mart ayında Xankəndiyə səfər eləyən İlham Əliyev burada bayram tonqalı yandırır. Elə həmən mart ayında da buranın meydanını Zəfər meydanı elan edir. Bu arada bu Zəfər paradı Xankəndidə keçirilən, biz ümumiyyətlə demişdik, ilk bizim Zəfər paradı Bakıda keçirilib, paytaxtda 2020-ci ilin 10 dekabrında. Amma desək ki Xankəndində, əlbəttə biz bunu Zəfər paradı 2023-ün 8 noyabrı deməliyik. Və bizim ən böyük diplomatik qələbəmiz hesab olunan məsələ nə olacaq? Rus sülh məramlarının çıxarılma məsələsi. Hansı ki, artıq Qarabağ ərazisi erməni yoxdur. Onlar çıxarılıblar, köçüb gediblər. Bəs yaxşı deyil, bu Rus sülh məramları burada nəyəşə qalıb? Ona görə də Rusiya və Azərbaycan tərəfi qərara gəlir ki, yaxşı budur, Rus sülh məramları buradan çıxarılsın. 2024-ün aprel ayında razılaşma əldə olunur və mərhələlərlə bu proses davam edir. Ta ki 2024-cü ilin 12 iyun tarixində artıq Azərbaycandan təmiz Rus sülh məramları çıxarılmış olur. Bununla da Azərbaycan tam olaraq ərazi bütövlüyünü və suverenliyini də təsdiqləmiş olacaq. Və bundan sonraki dövrlərdə də Qarabağa böyük qayıdış planıdır, köçdür, Qarabağda quruculuq işləridir, həyata keçirilmiş olacaq.